Təhlükə ilə üz-üzə qalan şəxsin bir göz qırpımında necə xilas olmasına şahidlik edirik. Meksikanın metro stansiyasında reyslərin üzərinə düşən topu götürmək üçün platformadan enən şəxs bunu etməklə özünü birbaşa təhlükəyə atır. O çıxmağa hazırlaşarkən anidən qatar platformaya yaxınlaşır. Vəziyyəti kənardan izləyən xanım da dərhal ona kömək edir. Yaşlı kişi qatarın altında qalmaqdan son anında qurtula bilir.